5-ci sinif dərsliyindən səhifə 213, ümumiləşdirici tapşırıqlar, 1-ci tapşırığa baxırıq. Əmir boyca Eldardan 10 cm alçaqdır. Natiq Əmirdən 5 cm hündürdür. Cavid Eldardan boyca 3 cm alçaqdır. Cavid ilə Natiqin boylarının fərqi nə qədərdir? Məsələnin şərti ilə diaqramı yoxlayın. Diaqramı dəftərinizə yenidən çəkin və məsələni həll edin. Artıq biz burada, bizə soruşulan sual budur ki, Cavid ilə Natiqin boylarının fərqi nə qədərdir? Biz diqqətlə bu diaqrama baxsaq, görək ki, burada hesablamaqla biz tapmış olarak ki, Cavid ilə Natiqin boylarının fərqi nə qədər olacaqdır? Diqqət edirsə, bu məsafəni soruşur bizdən. Yəni, Cavid ilə Natiq. Bu hissedeki məsafəni soruşur. Və qeyd olunub ki, Əmir ilə Eldar arasındakı məsafə 10'dur. Və burada Natiq Əmirdən 5 cm hündürdür. Yəni, Əmirdən 5 cm hündürdür. Burada diqqət edirsək, artıq deməli, Əmir ilə Eldar arasındakı məsafənin yarısı yoxdur. Yəni, bu hissə. Bu digər hissə də 5-ə bərabər olacaqdır ümumilikdə. Yəni Əmir də Eldardan, yəni Natiqdən Eldar əgər bu şəkildə hissə baxsaq, görək ki, birinci yarısı 5-dirsə, digər yarısı da 5 olacaqdır. Yəni Natiq ilə Cavidin ikisinin birlikdə cəmi Eldardan 5 cm hündür olacaqdır. Əlavə ölçülərə nəzər alsaq, yəni bu artan ölçülərini nəzərə alsaq. Yəni, burada 3 cm Cavid Eldardan 3 cm alsaqdır. Yəni, Eldar ilə Cavid arasında 3 cm var. Əgər bunu çıxsaq, arada qalan hissə, bu hissə olacaqdır Natiq ilə Cavidin arasındakı boy fərqi. Bunu da nəzərə alsaq ki, bu sıra ilə bu ölçüyə uyğun 5-dən də 3-ü çıxarıb qalacaq 2. Demək ki, Natiq ilə Cavid boylarının fərqi 2 cm-ə bərabərdir. Yəni, bu şəkildə qeyd edə bilərik. Əslində, bunu yazılı formada başqa cür də yazmaq olar. Sadəcə olaraq, bu diaqramda diqqətlə baxsanız, Natiq ilə Cavid arasındakı, mən burada şəkil səliqəsi çıxdı. Sadəcə, siz diaqramda daha aydın görərsiniz ki, Natiq ilə Cavid arasındakı məsaf, boy fərqi 2 cm bərabər olacaqdır. Ümumi digərlərinin boy ölçülərinin fərqinə nəzərən bu şəkildə həll etmək olur. İkinci tapşırığa baxırıq. İkinci tapşırıqda sinifdə 15 qız, 10 oğlan var. Şagirdlər hər birində 2 oğlan və 3 qız olmaqla qruplara bölündülər və sinflərini yeni ilişənliyi üçün bəzədilər. Hər qrup sinfə 12 şar asdı. Şagirdlər sinfi cəmi neçə şarla bəzədilər? Cəmi baxaq görə cəmi sinifdə neçə şagird var? 15 qız və 10 oğlan. Onların cəmi olacaqdır 25 şagird. 25 şagird var sinifdə və hər qrupda hər 2 oğlan, 3 qız. Yəni 2 oğlan və 3 qız. Cəmi hər qrupda 5 nəfər şagird var. Demək ki, qruplara bölünsələr 25 şagird 5-5 bölünsə, 25-i bölərik 5-ə 5 qrup olacaqdır. Hər qrup 12 şar asarsa, yəni 5 qrup neçə şar asar? 5-i də vurarıq 12-yə, alınacaq 60 şar asar. 3-cü tapşırığa baxırıq. Üçüncü tapşırıqda sədaqət kvadratın tərəfləri üzərində bərabər məsafələrdə yaşlar rəngi nöqtələr qeyd etdi. Kvadratın təpələrində də olmaqla, kvadratın hər tərəfi üzərində 7 nöqtə saymaq mümkündürsə, sədaqət cəmi neçə nöqtə qeyd etdi? Deməli, kvadrat qeyd olunubdur bu şəkildə. Və hər tərəfi üzərində 7 nöqtə, yəni bu təpələri də daxil olmaqla. Buradan sayırıq 1, 2, 3, 4, 5, 6, 7. Və digərləri də eyni bu şəkildə. Görər ki,
kenarlar daxildirsə orada da olacaqdır əlavə 5 nöqtə. 1 2 3 4 5 bu şəkildə eyni davam etdirilir ki hər tərəf üzərində 7 nöqtə olsun. 1 2 3 4 5. Yəni şəkildə məndə düzgün olmadı. Siz həmişək kimi özünüz daha doğru çəksəniz yaxşı olar. Və kvadratın hər tərəfi üzərinə 7 nöqtə saymaq mümkündürsə, Sədaqət çayının neçə nöqtə qeyd etdi? Sadəcə olaraq biz bu tərəflərin tərəflər bu qeyd etdiyimiz nöqtələri saymalıyıq. Qeyd etsək ki, bu üçüncülərdəki təpə nöqtələri 4 dənədir və bu təpə nöqtələri arasında hər birinin 5 dənəsi var. 5 nöqtə qeyd olunub. Bu zaman 5-i vurarıq 4-ə. Çünki 4 tərəfi üzərində qurulubdur və 4 dənə də təpə nöqtəsi üzərinə gələrik 4. Anlaşı 20, 4 demək. 4-cü tapşırıqa baxırıq. Ölçüləri 8 metr və 10 metr olan düzbucaqlı formalı sahədə aralarındakı məsafə 2 metr olmaqla həm şaqilə, həm də üfüq istiqamətdə bütün sahə boyunca şam ağacı əkildi. Bu sahədə neçə şam ağacı əkildi? Hər 1 metr məsafəni 1 sm qəbul etməyək şəkil çəkin. Siz bu şəkildə düzbucaqlı çəkəcəksiniz. Uzunluğu 10 sm, eni 8 sm dəftərinizdə. Sadəcə olaraq burada metrlə ifadə olunubdur. Bu şəkildə qeyd etməlisiniz. Və hər 2 metrdən bir, yəni bu 2 sm-dən bir qeyd edəcəksiniz. Amma bu zaman alınacaq ki 2 4 6 8 10. Yəni aralarındakı məsafə, yəni 2-2 artaraq 2 metr olmaqla bu şəkildə bütün sahə boyu şam ağacları əkildi. Yəni bu şəkildə bu qeyd etdiyim nöqtələr şam ağacı əkilən şam ağaclarını göstərir. Eyni ilə də enin üzərində bu şəkildə qeyd edərik. 2 4 6 8 bu şəkildə qeyd etsək və bunu bütün sahə boyunca deməli düzəltmiş olarıq. Və qarşıdır. Deməli, mən burada edirəm, siz də deməli, dəftərinizdə daha səliqəli alınacaq. Yəni, yenə qeyd edirəm, bunların hər biri arasında, yəni buradan bura qədər məsafə 2 sm olacaq dəftərinizdə, buradan bura qədər 2 sm və hər birinin ölçüsü 2 sm olmaqla bu şəkildə olacaqdır. Yəni, burada bütün hamısı kvadratı, tərəfi 2 sm olan kvadratlardan ibarət olan deməli, düzbucaq şəklində fiqur olmalıdır. Və bunların kəsişmə nöqtələrində hər birini, bu nöqtələri də, yəni çünki bütün sahə boyunca şam ağacları əkilibdir. Yəni burada qeyd etdiyim bütün nöqtələr şam ağacların əkim ardıcılığını göstərir. Bu şəkildə artıq qeyd etdi. Bu, deməli, neçə ağac əkildi? Bunu tapmaq üçün əvvəlcə baxaq. Bir sırada neçə şam ağacı var? 1, 2, 3, 4, 5. 5 şam ağacı var. Və bunlardan neçə sıra var? 1, 2, 3, 4, 5, 6. 6 sıra olduğu üçün 5-6-ya vuraraq alınacaq 30. Demək ki, bu sahəyə 30 ədəd şam ağacı əkilər. 5-ci tapşırıqa baxırıq. 5-ci tapşırıqda şəkildə xalçanın simetrik naxışı əks olunub. Sual işarəsinin yerinə uyğun şəkil çəkməklə naxışı dəftərinizə tamamlayın. Gördüyünüz kimi bundan əvvəlki şəkildə deməli ondan əvvəlki yuxarıda verilmiş belə bir fiqur idi və qarşısında eyni ilə onun simetrik olan belə simetriya mövzusuna aiddir. Və təxminən belə bir
şəkildə qeyd olunub və ortada bir dənə dairə və digərində bu şəkildə yenə də və bu figura uyğun olaraq onun simmetrik çəkilən naxış bu şəkildə olmalıdır. Yəni necə ki birinci sırada var idi, bir-birinə simmetrik hissələr, digərində də bu şəkildə olmalıydı. Yəni bizim yaza biləcəyimiz hissə bu olacaqdır. 6-cı tapşırıq. 6-cı tapşırıq da adi hesablamadır, sadədir. Ona görə birincini izah edəcəm, digərlərini də eyni ilə bu şəkildə olacaqdır. Yəni asan olduğu üçün yenidən həll etməyə ehtiyac yoxdur, sadə misallardır. 408-ə bölərik. 408-ə böləndə alınacaq 50. Növbəti 40-ı 8-ə bölərik. Alınacaq 5. 4-ü 8-ə bölsək 0,5. 0,4-ü 8-ə bölsək 0,5. Gördüyünüz kimi bölünən 10 dəfə azalırsa böləndə qismətdə 10 dəfə azalır. Yəni buradan belə bir qayda mən çıxarmış olar ki, bölünən neçə dəfə azalırsa, qismət də o qədər azalır. Yəni düz mütənasib kəmiyyətlərdir bölünəndən qismət. Biz bölünəni 10 dəfə azaltdıq. Eyni ilə digər misallarda da qismət də 10 dəfə azalaraq davam etdi. Yəni bir-birinə uyğun olan, uyğunluq buradadır ki, bölünən neçə dəfə azalırsa, qismət də o qədər azalır. 7-ci. Bundan sonraki, 6-cı tapşırığın 2-ci, 3-cü, 4-cü bəndlərindəki tapşırıqlarda eyni ilə bu qayda ilə davam etdirilir. Yəni, heç bir fərq yoxdur. Sadəcə misalların yeri, misallar dəyişir, rəqəmlər dəyişdirilib və misalların yerləri, yəni buna uyğun olan ardıcıllıq dəyişdirilibdir. Yəni, hər birində də eyni araşdırma olacaqdır və bölünən və bölən arasındakı əlaqa bu şəkildə olacaqdır. 7-ci. Müzeydə nümayiş olunan dinozavr modelinin uzunluğu 1,2 metrdir. Model real ölçülərin hər 10 metri 30 cm qəbul edilməklə hazırlanmışdır. Modeli hazırlayanlar dinozavrın həqiqi uzunluğu neçə metr olduğunu düşünürlər. Əvvəlcə baxaq görək, 1,2 metr neçə santimetrdir? Buradan santimetrə çevirsək, 100-ə vuraraq, alınacaq 120 santimetr. Tapmış olar ki, 1,2 metr 120 santimetrə uyğun gəlir və hər 30 santimetr 10 metrə uyğundur. Əgər 30 santimetr 10 metrə uyğundursa, 120 santimetrin içində neçə 30 santimetr var? Yəni, 120-ni bölərik 30-a, alınacaq 4. Demək ki, 4 30 santimetr var. Hər 30 santimetr 10 metrdirsə, 4 dənə 30 santimetri tapmaq üçün 4-ü vurarıq ona. Alınacaq 40 metr. Deməli, real ölçüləri 40 metrə uyğun gəlir. Və yaxud da 120 metrlik bu şəkildə qeyd olunubdur. Bunun 30 metrlik hissələrə bölərik. 30 santimetr. Və bunların hər biri 30 santimetrə uyğun gəlirsə və real ölçüsü hər biri 10 metrə uyğun gəlir. Ümumilikdə 120 santimetrdir və hər 30 santimetr 30 santimetrlərə bölsək 30 santimetrlərə. Yəni 4 dənə 30 santimetr almış olduq. Yəni buradan 120-ni 30-a böldük, aldıq ki 4 dənə 30 var. Və hər 30 santimetr 10 metr qəbul olunub. Yəni buradan bura 10, buradan bura 10. Yəni bunların 4 dənə olduğu üçün onu da vuraraq 4-ə alınacaq 40 metrə uyğundur. Yəni əvvəlcə mən bu şəkildə hesabladım. Başa düşməyənlər isə deməli şəkil üzərində izahı bu formadadır. Yəni bu şəkildə də izah etmək olar.